Salam, hörmətli tamaşaçılar. İBNüz TV efirdədir. Vətəndaş mövqeyi proqramının qonağı iqtisadçı ekspert Asif İbrahimovdur. Salam, Asif müəllim, xoş gəlmisiniz. Salam, mən də sizi və izləyicilərinizi salamlayıram. Xoş gördük. Təşəkkür edirəm. Asif müəllim, bilirsiniz ki, 18-19-lu tarixlərdə Rusiya Federasiyasının prezidenti Vladimir Putin Azərbaycana gəldi dövlət səfərinə. Bizim ulu öndərimizin fəxri xiyabanı məzarını ziyarət elədi. Sonra 20 yanvar qurbanlarının məzarını ziyarət elədi. 2 günlük dövlət əhəmiyyətli səfərdə müəyyən sərəncamlar imzalandı, layihələr gündəmə gəldi. Mən istərdim ki, bugünkü iqtisadi reallığımızdan və Rusiya-Azərbaycan iqtisadi əlaqələrindən danışaq. Ümumiyyətlə, ilkin olaraq onu qeyd eləmək istəyirəm ki, bilirsiniz ki, Azərbaycan SSR-dən ayrıldıqdan sonra bir çox ölkələrlə iqtisadi, mədəni, siyasi münasibətlər qurmağa başladı. O ölkələrdən ilklərdən də Rusiyadır. 1992-ci ildə ölkələr arası iqtisadi, bütün dövlətlər arası münasibətlər qurulanda ən aktiv Azərbaycanın iqtisadiyyatında, mədəniyyətində, bütün ictimai siyasi həyatında belə ən aktiv iştirak edən xarici ölkələrdən biri və yaxud da birincisidir Rusiya. Azərbaycanın hal-hazırda da ən böyük qeyri-neft sektorunda həm idxalcı, həm ixracatçı ölkə olaraq çıxış eləyir. Azərbaycanla Rusiya arasında mən ilkin olaraq onu qeyd eləmək istəyirəm ki, ümumiyyətlə Rusiya rəhbərləri arasında Aleksandrdan bu yana Azərbaycana qarşı ən belə simpatiyası olan, ən belə loyal münasibəti olan rəhbər məhz Vladimir Putindir. Hatırlayaq, 2000-ci illərdə o hakimiyyətə gələndə Rusiya-Azərbaycan iqtisadi, siyasi əlaqələri hansı səviyyədə idi, indi hansı səviyyədədir. Onun Rusiyada hakimiyyətə gəldiyindən sonra Azərbaycanda əksinə rus dilli məktəblərin də sayı artmağa başladı. Artıq 160-170 mindən çox şagird rus dilində təhsil alır. Birbaşa rus məktəbləri var və yaxud da məktəblərin tərkibində rus sektorları mövcuddur. Bu da Rusiya ilə olan gələcəkdə də iqtisadi, siyasi, ictimai əməkdaşlıqlar, mədəni əməkdaşlıqların strateji anlamda nəzərdə tutulduğu ön plana çıxır. Rusiya ilə də Azərbaycan ticarət dövriyyəsi idxal etdiyi ərzaq, qida və qeyri-neft sektoru sahəsində ən çox idxal etdiyi ölkə Rusiyadır. Məhz buğdanın, məsəl üçün, bir nümunə gətirir ki, 92%-nə qədər Rusiyadan bəzən görürsən ki, idxal edirik Azərbaycana. Azərbaycanın ixrac etdiyi məhsullar siyasında bütün statistik məlumatlara baxsanız, görərsiniz ki, qeyri-neft sektorunda olan ixracatımızın birinci yeri məhz Rusiya tutur. Bu baxımdan da düşünürəm ki, Azərbaycan üçün Rusiya ilə iqtisadi, siyasi və mədəni əməkdaşlıq çox önəmlidir. Regionun lider ölkəsidir, deyərdim ki. Bəli, və eyni zamanda Rusiyada milyonlarla Azərbaycanlı yaşayır. Tamamilə düzgün məsələyə toxundunuz, bəli. Rusiyada bəzi rəqəmlərə görə 2 milyon, bəzi rəqəmlərə görə 3 milyon Azərbaycanlı yaşayır və təbii ki, Rusiyanın iqtisadi həyatında aktiv rol oynayır. Eyni zamanda ölkəmizə də bu istiqamətdə vəsait daxil olur. Həmin o öz ailələrinə, yaxınlarına və yaxud da orada yaşayan insanlarla buradakı sahibkarların iqtisadi əməkdaşlıqları da diqqət yetirsə, yəni bu istiqamətdə Rusiya bizim üçün, Azərbaycan üçün çox önəmli yer sahibidir. Burada müəyyən sərəncamlar imzalandı. Onlarla bağlı nə deyərdiniz? Bunlarla bağlı ilkin olaraq bir məsələni nəzərinizə çatdırım ki, 2022-ci ildə Rusiya-Ukrayna müharibəsi başlayanda bir məsələni nəzərdən qaçırtmayaq, strateji bayaqlar qeyd elədi məhsulların bir çoxunu Rusiya, Ukrayna və Belarusdan əldə edirik. Təsəvvür edin ki, dünyanın 25% taxıl tələbatını həyata keçirən iki ölkə arasında hal-hazırda müharibə gedir. Rusiya və Ukrayna təqribən dünyanın 18% taxıl ehtiyatını təmin edən ölkə Rusiya və yaxud da 7-8% taxıl ehtiyatını təmin edən ölkə Ukrayna arasında ciddi müharibə gedir və bu istiqamətdə də müəyyən anlamda çətinliklər yaranır və Azərbaycan olaraq da biz
2022-ci ildə çox düzgün addım atdıq. Rusiya ilə strateji əməkdaşlıq müqaviləsi imzaladıq və bu müqavilə imzalandıqdan sonra bilirsiniz ki, orada bütün sahələri əhatə edən bir razılaşma idi. Həmin razılaşmadan sonra Azərbaycanda Rusiya investisiyası təqribən 10 dəfə artdı. 2021-ci ilə qədər ticarət dövriyyəsi 3 milyarddan aşağı idisə, artıq 2 dəfə artıb, yəni 6 milyarda gəlib çıxıbdı. Rusiya investisiyası artdı. Bugünlər Azərbaycanda mindən çox Rusiya kapitalı ilə fəaliyyət göstərən şirkət mövcuddur və dayanmadan da artır. Xüsusilə də neft sektorundan fəaliyyət göstərən şirkətlərdir və bu şirkətlər də daha çox sanksiyalar qərb tərəfindən Rusiyaya tətbiq olunan sanksiyalar gücləndikcə başladılar, üst tutdular. Postsovet ölkələrində ən strateji, ən münbit iqtisadiyyat üçün olan coğrafi məkan, eyni zamanda orada siyasi məsələlər də ön plana çıxardılır və Azərbaycanı seçdilər. Bir ilin içində bayaqları qeyd etdim, Rusiya investisiyası Azərbaycanda 10 dəfə artdı və mütəmadi olaraq da kütləvi informasiya vasitələrində özümüzün də iştirak etdiyimiz bir çox biznes forumlar təşkil olunur, bir çox Rusiya vilayətlərinin, bir çox dövlət qurumlarının biznes həftələri Azərbaycanda keçirilir və Azərbaycan sahibkarları ilə 2022-ci ildən öncəkindən daha çox iqtisadi əməkdaşlıq edilməyə cəhd edilir. Və başqa hansı iqtisadi əlaqələr gözlənilir? Bilirsiniz ki, həmin ərəfədə də bu yaxınlarda bilirsiniz ki, Qazpromla Sokar arasında da müəyyən əməkdaşlıq müqavilələri imzalandı, memorandumlara qol çəkildi və Azərbaycan nəinki Rusiya üçün, bütün dünya üçün geostrateji önəmə malik ölkələrdən biridir. Həm Şərq-Qərb dəhlizin üzərində yerləşdiyi üçün eyni zamanda da Şimal-Cənub dəhlizinin də tam yaxınından üzərində yerləşdiyi üçün Azərbaycan çox önəmli ölkədir və hal-hazırda gündəmdə olan məsələlərdən diqqət yetirdinizsə, Rusiya prezidentinin bir sözü mənim, xüsusilə o boyda səfərdən bir sözü mənim diqqətimi çəkdi. Dedi ki, bütün başlanmış layihələr və yaxud da planlaşdırılmış layihələr artıq sona çatdırılmalıdır. Burada mən düşünürəm ki, Zəngəzur dəhlizinin üzərinə xüsusi vurğu vuruldu. Çünki bilirsiniz ki, Çindən Avropaya olan bir ticarət yolundan gedir söhbət. Yəni, bu da təqribən o ticarət dövriyyəsi illik təqribən 400 milyard dollara qədər olan bir miqdardan bəhs edir. Çindən düz Avropaya qədər olan məsələdir və orada bir balaca 36 kilometrlik ərazi var ki, bəlkə 29 ya 36 kilometrlik ərazi var ki, burada bu strateji hədəfin reallaşmasına imkan verir. Mən düşünürəm ki, ilkin olaraq o məsələyə xüsusi vurğulandı və Ermənistana da buradan ismarışlar göndərildi, məhz Bakıdan göndərildi. Bu, bunun siyasi tərəfi. İqtisadi tərəfi də odur ki, bir sıra məhdudiyyətlərin, embargoların tətbiq olunduğu müddətdə Azərbaycan və Türkiyə Rusiya üçün süni nəfəs rolunu oynaya bilər. Noyabr ayında COP29 keçiriləcəkdir. 80 mindən çox adam gəlməlidir. Bu bizim iqtisadiyyatımıza nə verə biləcək? Bu bizim iqtisadiyyatımıza hər zaman olduğu kimi, yəni mən bunu praktikadan danışım, aktiv iştirakçısı kimi Azərbaycanda necə ki beynəlxalq oyunlar, Avropa oyunları, məsəl üçün, UEFA kubokunun finalı keçirildi, İslam oyunlarının finalı, amma bu daha mötəbər tədbirdir. 80 mindən çox insanın Azərbaycana gələcəyi deyilir.
Bu da təbii ki, Azərbaycan üçün iqtisadi aktivliyin artmasıdır, yeni bir çox kapitalın daxil olmasıdır. Eyni zamanda da ona hazırlıq prosesidir. Mən bir məsələni diqqətinizə çatdırım ki, 80 min insan turistdən bəhs eləyir, ancaq Azərbaycanda otellərin yerləşdirmə 30 mindən çox olmadığını da bilirik. Yəni bu istiqamətdə diqqət yetirirsiniz ki, ciddi hazırlıq işləri görülür, müəyyən otellər tikilir, müəyyən qonaqlama yerləri tikilir. Bu istiqamətdə də iqtisadi aktivliyə hələ başlamadan, tədbir baş tutmadan da ona hazırlıq mərhələsində belə ölkənin iqtisadi aktivliyinə müəyyən qatqısı vardır. Hörmətli tamaşaçılar, İDNews TV-nin qonağı iqtisadçı ekspert Asif İbrahimov idi.